Dostlar, bugün size yeni bir projektor modelimizi təqdim etmək istərdim. HD30 modeli Smart Berry firmasınındır. Çox keyfiyyətli bir məhsuldur. Gördüyünüz bu projektor belə ölçüsünün kiçikliyinə baxmayın. Çox möhtəşəm bir görüntüsü var. Səs keyfiyyəti də var. Yəni bu səs uzadıcı da arxasında. Əlavə olaraq üzərində iki mikrofon da var. Telefona çox rahat şəkildə qoşulur. Əlavə olaraq arxasında HDMI yuvası, USB yuvası, AUX girişi telefona da çox rahat şəkildə qoşulur. İndi sizinlə birlikdə bunu test edək və nəticəsinə özünüz baxın. Bizler abi. Abi seninkiler yanındaki herkesi delik deşik ettiler. Ben postu zor kurtardım abi. Dostlar, gördüyünüz kimi çox yaxşı bir nəticəsi var. Ölçüsünün balaca olmayına baxmayaraq. Nəzərə alın ki, biz bunu hələ telefonla çəkirik. Görüntü biraz zəifləyə bilir. Yəni adi gözlə, adi otaq şəraitində çox qəşəng görüntü almaq olur. Çox rahat şəkildə baxmaq olur. Sinif otaqları üçün də idealdır. İşıqlı vəziyyətdə belə görüntünü normal şəkildə verir. Bu da mikrofonu. Gördüyünüz kimi səsi də çox yüksəkdir. Belə dostlar, məhsulu mağazamıza yaxınlaşıb endirimlə əldə edə bilərsiniz.